Kırım Yarımadasında yerleşen Belbek aerodromuna Ukraynanın raket hücumu nəticəsində Rusiya ordusunun generalı Aleksandr Tatarenko ölüb və bu barədə Ukrayna mətbuatı məlumat yayıb. Bildirilir ki, generaldan başqa daha 9 hərbiçi həlak olub. Ukrayna Hərbi Hava Qüvvələrinin sözçüsü Yugi Ignat da hücum nəticəsində itkilərin olduğunu deyir. O, eyni zamanda Rusiyanın 3 təyyarəsinin sıradan çıxdığını qeyd edib. Xatırladaq ki, Kırım Yarımadasında Belbek aerodromuna raket hücumu ötən gün baş verir və nəticədə hərbi hissənin rabitə məntiqəsində yanğın baş verib.